Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərində səs vermə prosesi başa çatıb. Mətbuat azın məlumatına görə artıq Xankəndi şəhərində 122 sayılı seçki dairəsinin 14 sayılı seçki məntəqəsinin səsləri sayılıb. Prezidentliyə namizəd İlham Əliyev Xankəndində seçicilərin 100% səsini toplayıb.